Salam əziz izləyicilər. Sizə Məhəmmədlinin tam mərkəzində məktəbə, bağçaya, bələdiyyəyə yaxın, kənd sovetinə dərəsə yaxın. Magistral arası uzağı 20 addım olan 21 sot torpağın içində yerləşən bax bu gözəl həyət evini sizə təqdim edirəm. Əzizlərim, 21 sot torpağın içində 3 ev yerləşir. Hərəsi də 2 otaq, 2 otaqdır. Ümumi 6 otaqdan ibarətdir. Qiyməti 185 min manatdır. Sənədləri qaydasındadır. Hər kim alarsa Allah xeyrini versin. Həyətdə də yenə əlavə 2 dənə belə otaq, həyət üçün ədəbxana. Yəni əzizlərim, çox yaxşı evdə, evdə ümumi 2 mərtəbə, 3 mərtəbə. Birinci mərtəbə tutarıq, betonları bilmirsə, kimsə istəsə, lafı ikinci mərtəbə tutabilir. Buyurun, sizi evdən tanış eləyim. Bax, bu evin giriş hissəsidir. Bu, bir qonaq otağıdır. Yox, bir yataq otağıdır, bu üzr sayın. Bu, bir qonaq otağı yer, bu otaqların hamısını belə. Yataq otağı kimi də istifadə ediblər. Ailənin çoxunluğu ilə, yəni ailə başçıları da burada yaşayır. Yəni oğlanları da evləndirib ayrı-ayrıqda hamısını yəni yerləşdirib qoda demir. Bu isə bura mətbəx. Burada sanuzel. Həyətdə də əlavə yenə ədəbxana var. Evin qiyməti qeyd etdiyim kimi 185 min manatdır. Yəni alışveriş razılaşma evi əsərində olacaq.